Böyük Britaniyanın baş naziri Boris Johnson Ukrayna hərbiçilərin təlim keçdiyi poligonu ziyarət edib. Bu barədə videonu Böyük Britaniya hökuməti yayımlayıb. Thank you very much. Dziękuję and slava Ukraini. Bu həftə mən Şimali Yorkşirdə Britaniya Silahlı Qüvvələrində təlim keçən Ukrayna əskərlərinə baş çəkdim. Böyük Britaniya Ukraynaya Rusiyanın təcavüzünü dəf etmək üçün əlindən gələn köməkliyi etməkdə qərarlıdır deyə videonun başlığında deyilir. Kadrlarda Boris Johnsonun küçə döyüşü ilə məşğul olan bir qrupla görüntüləri yer alıb. Görüntülərdə baş nazirin necə təlim qumbarası atdığını, iri çaplı pulemyotun arxasına keçdiyini və Enlav tank əleyhinə kompleksi işə saldığını görmək mümkündür. Sosial media hesabında əskərlərlə təlimlərə qatıldığı anların görüntüsünü paylaşan başnazir, önümüzdəki 4 ayda təxminən 10 min insana təlim keçmək istəyirik. Bilirəm ki, sonda Ukrayna xalqı və Ukrayna qüvvələri uğur qazanacaq. İngiltərənin indiyə qədər etdiyi yardımlara görə fəxr edirəm. Amma bu, daha çox Ukrayna qoşunlarının cəsarəti və qəhrəmanlığı sayəsində olur deyə başnazir qeyd edib.